Salam, hörmətli və dəyərli izləyicilər, xoş gördük sizləri. Bugün sizə Xırdalanında Uğur Marketdən yuxarıda 119 və 596 nömrəli marşrutlara yaxın iki otaqlı ev çəkib göstərirəm. Bura giriş qapısıdır, həyəti yoxdur. Girən kimi bax burada belə bir mətbəx yerləşir. Girişdə mətbəxdir, həyəti yoxdur, başdan qeyd edirəm. Əşyalı satılır, elektronikalar çıxacaq. Belə bir hamamı var. Evimiz əşyalı satılır. Götürüləcək əşyalar nədir? Qabqacaq, bir dənə bu qabaq stolla stullar, bir də elektronika götürüləcək. Burada belə bir otaq yerləşir. Sidmə sistemi İran peçidir. Bura isə yataq otağıdır. Yataq otağında gördüyünüz əşyalar qalır. Bir dənə bu taxtı götürəcəklər. Kondisioner də qalır, təzə kondisionerdir. Evimizin pəncərələrinin qarşısı açıqdır. Heç bir nə bilim divara maneəyə baxmır. Marşruta da yaxın ərazidədir. İki otaqlı. Yəni mən deyərdim ki, bazarda bu qiymətə əşyalı belə bir ev yoxdur. Xahiş edirəm kanalımıza abunə olmağı unutmayın. Evin qiymətini yorum bölməsində qeyd edəcəm. Sağ olun, salamat qalın.